Siz övladınızın şahmat, futbol, üzgüçülük və digər istiqamətdə hansı idman növləri ilə məşğul olmasını və yaxud da digər hansı istiqamətdə və digər sahələrdə uğur qazana bilməsini bilmək istəyirsiniz? Bunun üçün də problem yoxdur. Kraton Klinikanın laboratoriyasının rəhbəri Eldar Əliyev sizə detallı məlumat verəcək. Bir uşağın gələcəkdə idmançı olub-olmayacağını və ya idmançı olduqdan sonra sağlığının necə ola biləcəyini ailələr üçün çox maraqlıdır. Genetik analizimizdə uşaqların gələcəkdə hansı idman növündə daha başarılı olub-olamayacağını genetik analizlərindən müəyyən edə bilirik. Və hətta uşaqlarımızın gələcəkdə idmanla məşğul olarkən sağlığında hər hansı problem olub-olamayacağını da müəyyən edə bilirik. Bunun üçün laboratoriyamıza yaxınlaşıb, sadəcə gələcəkdə uşaqlarımızın idman növündə başarılı olub-olamayacağını və yaxud da ki, idmanla məşğul olurkən ani ölümlər, ürək krizləri keçirib-keçirməyəcəyini müəyyən etmək istəyirsinizsə, bizə yaxınlaşın. Təbii ki, biz sadəcə edəcəyimiz bu ehtimalı dəyərləndirilib, genetik olaraq bu xəstəliyə meyilli olub-olmayacağını deyəcəyik. Amma həqiqətən ani ölüm və ürək krizi olma ehtimalına təkcə genetik analizlər deyil, həyat şəraiti də əhəmiyyətlidir. Ancaq bir də bir məsələ vardır ki, biz genetik xəstəlikləri əvvəlcədən analiz edərək bu uşaqda bu ehtimalın, yəni ani ölüm və ölüm krizinin az olacağını sizə məlumat verə bilmək imkanımız vardır.